Millət vəkili Vahid Əhmədovdan gerçekten şok sayılabilecek bir açıklama gelip. Tərtər işinle bağlı Vahid Əhmədov danışıb ve son tutulan o 4 nəfərin icraçılar olduğunu bildirib. İşin başında duranlar həbs olunmalı. Təkcə başlıq Vahid Əhmədovun bu işə nə qədər ciddi yanaşdığını, ürək ağrısı ilə yanaşdığını və nə qədər fundamental bir məsələni gün ışığına çıxartmaq istədiyini göstərir. Tərtər işi çox ciddi məsələdir. Mən qulaq asıram ki, o zərər çəkənlərə necə də işgəncələr, əziyyətlər veriblər. Dəhşətə gəlirəm. Bu işgəncələri verən 4 nəfər sadəcə icraçıdırlar. Bu işin başında duran şəxslər var. Onlar həbs olunmalıdır. Bu sözləri Bakı Post AZ-a Millət Vəkili Vahid Əhmədov tərtər işi ilə bağlı 4 nəfərin həbs olunmasından danışarkən deyib. Onun fikrincə kimlərsə öz çirkin əməllərini həyata keçirmək üçün bunu ediblər. Söhbət yalnız insanlara verilən əzab-əziyyətdən yox, həm də Azərbaycan ordusunda baş verən bu özbaşınalığının aradan kaldırılmasından gedir. Faktiki olaraq Azərbaycan ordusunda belə işgəncə hallarına yol verilib və kifayət qədər zərər çəkən var. Onların sayı da günü-gündən artır. Ona görə də bu məsələni boş buraxmaq olmaz. Dövlət başçısına minnətdarlığımı bildirirəm ki, bu işi yenilədi. Azərbaycan ordusunun dünya ordu sıralarında öz yerini tutması üçün kifayət qədər vəsaitlər ayrılıb. Eyni zamanda ordu dövlət başçısının həmişə diqqət mərkəzində olub. Millət vəkili bildirib ki, vəzifəsindən asılı olmayaraq bu işdə rol olan hər bir ciddi şəxs ciddi şəkildə cəzalandırılmalıdır və cəzalandırılacaq. Bilmirəm, bu dəhşət ordunun daxilindən yaxud kənardan müəyyən göstərişlər, sifarişlər əsasında olub, amma məsələ belə tezliklə aydınlaşdırılacaq. Kimliyindən, hansı vəzifə tutmasından asılı olmayaraq, onların hamısı məsuliyyətə cəlb olunmalıdır. Məsuliyyətə cəlb olunması üçün kifayət qədər faktlar aşkarlanıb. Öz doğma vətəndaşlarına, orduda xidmət edən insanlara belə işgəncələr veriblər. İnsan ağlına belə gətirmək istəmir. Görünür kimlərsə öz çirkin əməllərini həyata keçirmək üçün bunu ediblər. Düşünürəm ki, baş prokurorluq da burada çox ciddi işlər görüb və bu işi axıra çatdıracaq. Vəzifəsindən asılı olmayaraq bu məsələdə əl olan insanların hamısı cəzalarını alacaqdır. Biz tərtər işi başlayanda ən çox, ümumiyyətlə tərtər işindən danışan, efir verən, analiz edən, şərh edən kanallardan biri olaraq tərtər işi başlayanda, istintak yeniləndə də bu məsələləri, yenilənəndə də bu məsələləri söyləmişik. Tərtər işinin getdiyi müddətdə işgəncələrin amansız, zalim, dünya tarixində misli bərabər olmayan işgəncələrin Azərbaycan paralarına verilməsinin nəticəsində ölənlərimizin sayının çox olması və bütün bu prosesin dövründə orduda və silahlı qüvvələrdə kilit nöqtələrdə olan generalların hamısı getməlidir. Vahid Əhmədov hər halda açıq bu adlar ətrafında danışmaq istəməyib, amma daha ciddi şəkildə onlar icraçıdırlar, onları sifarişi verənlər getməlidir deyib və doğru deyib. Ən azı kəlləsi girəcək 6 general var bu işdə, tərtər işində.